Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir Həyət Evi çəkib təqdim edəcəm sizə. Yerləşmə yeri Xırdalan şəhəridir. 2 mərtəbəli, 4 otaqlı. Təqribən 2 sota yaxın torpaqda inşa olunub. Hal-hazırda evin həyətini göstərirəm sizə. Kupçalıdır. Burada torpaq da mülkiyyətdir, ev də mülkiyyətdir. Belə gözəl də bir geniş bir həyəti var. Yəni, lazımı qədər həyəti var bu həyət evinin. Görürsünüz, yerdən 5 daş kürsülü hər bir tərəfi cüt daşla tikilib. Fundamenti karkas betondur. Etajlar arası monolit kəmərlər tökülüb. Zəhmət olmasa videomuzu sonuna qədər diqqətlə izləyin. Videonun daxilində bütün məlumatları qeyd edəcəm. Qiyməti çox münasib qiymətə satılır. Deyərəm ki, bugünkü gün bazar qiymətindən aşağı qiymətə satılır bu ev. Evimizin ümumi görünüşü ilə tanış edəcəm sizi. Evin çöldən belə bir görünüşü var. Oradan zirzəmisinə daxil olmağa xodda qoyulub, gördüyünüz kimi. Qazı, suyu, işığı, kanalizasiya xətti bütün kommunallarının hər biri qaydasındadır. Alqı-satqımız birbaşa asan xidmətdə aparılacaq. Evin tam paket kupçası var. Qiyməti 55 min manatdır. Xırdalan şəhərində yerləşir. Dayanacağa yaxındır, məktəbə yaxındır, marketə yaxındır. Lazım olan bütün yaşayış obyektlərinə yaxın bir ərazidə yerləşir. Evin içərisində doğru hərəkət edəyin. Evin içərisində də yaxından tanış edəcəm sizi. Ekranın sağ yuxarı küncünə nömrələr gələcək. Həmin nömrələrə mən cavab verirəm. Həmin nömrələrlə əlaqə saxlayın. Dolğun məlumat alın. Lazımı qədər həyəti var. Görsünüz. Hal-hazırda evin dəhlizini təqdim edirəm sizə. Keyfiyyətli təmir edilib. Əla təmir edilib. 4 otaqdan ibarətdir. Kombi sistemi çəkilib. Qiyməti 55 min manatdır. Satışda hər büdcəyə uyğun evlərimiz var. İstər binayı, istər həyətəyə. Həmçinin siz Xırdalan şəhərində mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələn yerindəcə baxalım, satışında sizə yardımcı olaraq. Deməli, qonaq otağı ilə tanış edəcəm sizi. Belə bir qonaq otağı var. Burada lazımı qədər böyük ölçülərdədir, görürsünüz. Yaxşı da təmir edilib. Pəncərəsi öz həyətinə baxır. Qiymət 55 min manatdır. Real müştərilərə mümkün edilə biləcək qədər indirim etmək mümkündür. Burada pləkanın altında belə bir sahə var burada. İstifadə etmək mümkündür. Gördüyünüz bu pləkanda betondan yığılıb. Üstündən burada işləmələr işləmək. Belə iri bir mətbəxi var. Görürsünüz. Lazımı qədər mətbəxi var yəni. Geniş bir mətbəxi var həqiqətən də. Burada da yenə pəncərəsinin qarşısı işıqlıdır, görsünüz. Cüt başına dikilib, dörd bir tərəfi cüt qurulmuşdur. Sanitar qovşaq hər etajda var. Sanitar qovşaqda mən işıqları yandıra bilmədim. Aksesuarlar satıcı tərəfindən qoyulacaq. Hər etajda sanitar qovşaq var. Burada bəzi artıq tikinti materialları var. Qalxaq 2-ci mərtəbəyə doğru. Burayla da yaxından tanış edəcəm sizi. Real müştəriyə indirim də etmək mümkündür. Mümkün edilə biləcək qədər real müştəriyə indirim də etmək mümkündür. Burada gördüyünüz kimi mansara çıxışda qoyulub.
Deməli, ikinci etajda yerləşir. 3 yataq otağı və bir sanitar qovşağı. Burada yerləşir yataq otaqlarından biri. Qeyd etdiyim kimi, burada da pəncərəsi qarşısı işıqlıdır. Yel çəkən evdir. Belə qapılar seçilib qoyulub. Burada yerləşir digər bir yataq otağı. Buradan balkona da keçmək mümkündür. Ümumilikdə evin içərisi hər iki etaj birlikdə 130 kvadrat metrdir. Xırdalan şəhərində yerləşir. Məktəbə yaxındır, dayanacağa yaxındır, marketə yaxındır. Lazımı qədər də həyəti var. Burada yerləşir, ikinci etajda yerləşən üçüncü yataq otağı. 55 min manata satılır. Ekrana gələn nömrələrlə əlaqə saxlayın. Dolğun məlumat alın. Lazımı qədər də həyəti var, görsünüz. Bir sota qədər həyəti var. Ümumilikdə 2 sot torpaqda inşa olunub. Videomuzu bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun, salamat qalın.